Şəhidlik. Bu sözlər hər birimizin dilində bəzən kədərlə, bəzən qürurla səslənir. Kədərlə ona görə ki, bizə yaxın olan insanları itiririk. Qürurla ona görə ki, bizə məxsus olan torpağı bizə qaytarıb və vətən yolunda canından, qanından keçib. Azərbaycanın daha bir igid oğlu şəhidlik zirvəsinə yüksəlib. Osman Manafov. Bugün onun doğum günüdür. Yaşasaydı 29 yaşı tamam olacaqdı. Osman Manafovun əskərlik dövrü 2016-cı ilin aprel döyüşlərinə təsadüf edir. Sentyabrın 27-sindən başlayan vətən müharibəsində digər Azərbaycan oğulları kimi döyüşmək üçün könüllü olaraq müraciət edib. Silahlı qüvvələrin minatan bölməsində qulluq edib. Osman vətənini, torpağını çox sevən, layiqli bir evladı. Birdən gündən mənlə hərdən danışırdı, deyirdi ata. Döyüşlərdə qalib gələcək. 27-sindən getdilər döyüşə, başladı. Bu da Labqabaqda, Füzuli bölgəsindən başladı. Torpaqlar kəndləri aldıqca hər dəfə zəng çalıb sevinirdi. Mənə də, anasına da, yoldaşına da deyirdi ki, bunları aldıq. Neçə nəfər düşməni mən məhv etdim, məhv edirdi. Demək olar ki, 78-ni biz bilirik. Siz yoldaşım, o mənim üçün dərk yoldaşmıyor. Sözümüz biri olur. Bir dəfə dedim ona, döyüşürük, mən gələndə öz əllərimlə yemək pişirirdilər sənə. Dedim, yaxşı mənim qurum, öz əllərimlə yedirəcəm sənə. Sağ salamat dön, hər şey yaxşı olacaq. Oturumda da, durumda da, hər saniyə qapı, gözüm qapıladı ki, bəqi gecəcək. Əlini boynuma salacaq ki, mənim gəl. Evətə düşünürüm ki, oğlum yox. Ailənin ikinci övladı olub Osman. Səbirli, təmkinli olması ilə ailədə seçilib, yaxınlarının sevimlisi olub. Xəsiyyətimiz fərqli olub, amma mənim qardaşım hər şey eləyib də. Məndən balacadır bir yer. Ailəsi üçün, atam üçün, anam üçün. Ailədə olur təcəli, sakiti. Bu insan çox fərqli olub. Hamı ondan fəxr eləyib, dostları, tanışları, bütün qohumlar. Atınızı danışırmız olub. Bilmirəm ayın hissəsi. Olub ki, qabağa getmişik xeyda. Çox erməni məhv edəmişik. Qalib bizi. Ciddi xasiyyətli, ağır təbiətli, ailəyə sədaqəti ilə digər iki qardaşından seçilən Osman sevgisinə də sadiq olub. 7 il sevdiyi xanımla ailə qurub. Lakin bu evlilik cəmi 3 il çəkib. Gözümün mənəsdir. Amma onunla bağlaya bilmədim. Bizi danışdıqda dedi, yaz qalır. Yəni ki, hər şey yaxşı olacaq. Dedi o, kim ölər, kim qalar ola. Yəni ki, ölmüş, öləcəm. Mütəfəm deyəm ki, Osman kimi yoldaşım oldu. Düzdür, yolumuz yarımçıq olsa da, yoldaşlığımız yarımçıq olsa da, çox fəxr edirəm ki, onun kimi yoldaşım oldu. Başımı uca tutdu, getdi. Fəxr edirəm ki, şəhid yoldaşım. Keçmiş polis işçisi olan və 1-ci Qarabağ döyüşlərində iştirak edən Natiq Manafov böyütdüyü 3 oğluna da vətənpərvərlik hissi aşılayıb. Mən o döyüşlərdə olmuşam 92-93-cü illərdə. Füzuli bölgəsində, Füzulin demək olar ki, əksər yerlərində olmuşam, Ağdərə bölgəsində olmuşam. Şuşanın Kosalar kəndində aylardan olmuşuq, ən yüksəkliyi Azərbaycanda, ən yüksəkliyi oradadır Kosalar kəndində. İndi Osman Manafovdan ailəsinə babasının adını daşıyan oğlu balaca Natiq əmanət qalıb. Özəl bir evladı var, mənim adımı daşıyıb. Çalışacaq bu da vətənpərvər, gözəl atası kimi tərbiyəli, qanacaqlı bir tərbiyə də görür. Gözəl bir evlad olsun, vətən üçün böyüsün. Ruhun şad, gözün aydın olsun şəhidim. Sənin sayəndə illərlə həsrətini çəkdiyimiz torpaqlara qovuşduq. Sən və sənin kimi Azərbaycanın hər qarış torpağı üçün canından keçən qardaşlarımız daim qəlbimizdə yaşayacaqlar. Siz heç vaxt unudulmayacaqsınız. Çünki 30 illik yaranın məlhəmi məhz siz oldunuz.